Əziz gözəl dostlar, bu şeylər ondan xəbər verir ki, artıq dünya savaş deyirdik. Bu həqiqətən də dünya savaşı. Yəni nə deyir? Baxın. Deyir. Ki bu hadisədən sonra Zelenski rejimi ilə heç bir danışıqlar ola bilməz. Rusiyalı spiker hesab edir ki, Kiyev rejimini dayandırmağa və məhv etməyə qadir olan silahlardan istifadə etmək lazımdır. Təbii ki, bunlar masonlar eləyiblər. Bunu Zelenski ilə və ya Putin'in gücü deyil. Bunlar bir senaryodur. İnsanları inandırması üçün və gələcəkdə bizi insanları yox etməsi üçün. Ona da az qalıb. Dostlar, mən deyirdim mi ki, Moskvanı tərk elə, dünyada nə edək deyə indi bir şey var. Atom bombadan necə qoruyaq? Hər kəs tunelləri və maskaları gələcəkdə bəzi dərmanların dalınca qaçmaq lazımdır ki, indi onun xəbərini verir. Gülməyin. Sonra gülməyə vaxtınız və ya gülməyini bir zamanınız, gülməyini bir durumunuz olmayacaq. Çünki az qalıb. Hər şey birdən-birə başlayacaq. Mən bunları bəd xəbərlər üçün demirəm. Hisslərimi izah edirəm. Hər dediyini baş verirsə, o da baş verir. Sizin sağ qalması üçün deyirəm. TikTok çocuklara demirəm. Ağıllı mənə izləyənləri deyirəm. TikTok çocukları, gic-gic adamları demirəm. Kim qulaq asırsa onlara deyirəm. Hayır.